evi alan uduzmaz. Hər vaxtınız xeyirli olsun, hörmətli kanal izləyicilərimiz. Özünə necə tikmək istəyərsən, bax o cürünə tikilib, o cürünə təmir olunub. Həqiqətən də çox ideal, gözəl təmiri var. Üzünün qabancıq daşları, həyətinin dekorativ gördüyünüz kimi şam ağacları, işıqlanması. Bir sözlə ustanı götür gəl. Anlayışı olan insan həqiqətən də gəlib bu evə baxıb dəyər verəcək. Çünki çox yaxşı işlər gördü. Həyətyanı sahəsinə rahat şəkildə 2-3 avtomobil daxil ola bilər. Həyətyanı sahəsinə digər qonşu aynası baxmır. Hörmətli izləyicilərimiz, vitraj şəbəkə pəncərələr evə xüsusi gözəlliyi qatır. Həyətyanı sahəsinin işıqlanması da tamam möhtəşəm və əlavə olaraq baxın, hər tərəfinə işıqlanma qoşulub. Zirzəmisi var. Həyətə daxil olan avtomobil qapısı çox gözəl, möhtəşəm və qapının önündə də bir avtomobili rahat şəkildə saxlaya bilərsən, yəni həyətə daxil etmədən. Bir daha üz görünüşünü göstərim, keçək evimizin iç sahəsinin təqdimatına. 2 sot torpaq sahəsində inşa olunub, yerdən kifayət qədər kürsülü və daxil olan evimizin iç sahəsinin təqdimatına 5 otaqdan ibarətdir bu gözəl, möhtəşəm evimiz. Evimizə daxil olarkən belə bir gözəl dəhliz bizi qarşılayır. Təmirə baxın, hörmətli izləyicilərimiz. Çox müştərilərimizin istədiyi təmirdir bu. Hər bir şey incəliyinə kimi düşülür. Yenə deyirəm, anlayışı olan, başa çıxan insanlardan gəlib bu evin necə möhtəşəm olduğunu özünüz şahid olacaqsınız. Sağ tərəfdə yerləşir qonaq otağı. Pəncərəsi həyətyanı sahəsinə baxır. Çıl çıraqlarına kimi hər birisi bəzədilib, TV arxalığına kimi yığılıb. Evin də, torpağın da mülkiyyət çıxarışı var. Yəni torpağın da ayrıca, evin ayrıca çıxarışı var. Burada yerləşir mətbəx. Yenə də pəncərəsi öz həyətyanı sahəsinə baxır, çıl çıraqlarına kimi quraşdırılıb hər birisi. İkinci mərtəbə qalxan pilləkənlər, beton pilləkənlər, üzü mərmər daşlardan üzlənir. Birinci mərtəbədə yerləşən yataq otağı. Qiymət də münasibdir. Burada sanitar qovşaq, asma tavan, duş kabinası da yığılıb. İkinci mərtəbəyə qalxırıq. İkinci mərtəbədə yerləşir 3 yataq otağı, 2 sanitar qovşaq, eyvana çıxışı var. Rənglər hər birisi bir-birini tamamlayır. Dəhlizin genişliyinə baxın. Dəhliz vasitəsilə eyvana çıxış. Sağ tərəfdə yerləşir yataq otağından. Birincisi işıqlı giriş. Bütün pəncərələrin qapısı açıqdır. Baxın, çox səliqəli, gözəl işlənilib. Qapılar 2,20 hündürlüyündədir, hörmətli izləyicilərimiz, tazdan işlənilib. Burada yataq otağından digər ikinci yataq otağı, eyvana çıxış. Yerləşmə yeri ideal ərazidir. Abşeron rayonu Masazır qəsəbəsi birbaşa marşrut yolunun üzərində. Qapıyacan asfalt. Qapıyacan asfalt. 6 saylı məktəbə yaxın, marşruta yaxın. Bax, bu otağın da üstün işlərdən biri odur ki, əlavə olaraq sanitar qovşaq otaq daxilində var və əlavə olaraq ümumi bir sanitar qovşaq da bu hissədə. Geniş sanitar qovşağı var. 174 min start bir qiymət deyir. Real müştərilərlə razılaşmaq olacaq. Bütün yaşayış obyektlərinə yaxın ərazidə yerləşir. 051 635 17 97 nömrəmizdə əlaqə saxlayıb gəlib evimizlə yaxından tanış ola bilərsiniz. Özünə yaxşı ev axtarmaq istəyənlər buyursun bu evə sahib olsun. Hər birinizə bir daha təşəkkür edirəm.